Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Yasamal rayon məhkəməsindəyik. Elə bu dəqiqələrdə Vaqif Xaçaturyanın növbəti məhkəmə prosesi artıq başlayıb. ATV xəbər olaraq ötən gündə məhkəmə prosesi ilə bağlı ətraflı məlumatları çatdırmağa çalışmışdıq və qeyd etmişdik ki, məhkəmə prosesi artıq bugün davam edir. Ümumiyyətlə bildirmək istəyirəm ki, 1991-ci ilin dekabrın 22-sində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətmək təqsirləndirilən Vaqif Xaçaturyanın məhkəmə prosesi ötən gündə davam etmişdi və ötən gün çərçivəsində 20-dən artıq zərər çəkmiş dindirilmişdi və onların belə deyək ki, dindirilməsi əsasında təqsirləndirilən şəxslə bağlı ittiham aktı tərtib olmuşdu və məhkəmə prosesi, məhkəmənin növbəti iclası məhz bugün həyata keçiriləcəkdir. Bugün də ittihamçılar, ümumiyyətlə zərər çəkmişlər dindiriləcək və qeyd etmək istəyirəm ki, media nümayəndələrinin məhkəmə prosesini sona qədər izləməsi tam təmin olunacaq və eyni zamanda bugün çərçivəsində isə 20 zərər çəkmişin belə deyək ki, ifadələri alınacaq, 20 zərər çəkmiş dinləniləcək və bunun nəticəsində qərarla bağlı ümumiyyətlə nə qərar olacaqsa biz həmin məlumatları da çatdırmağa çalışacağıq. Hələ ki qeyd etmək istədiklərimiz bunlardan ibarət idi. Məhkəmə prosesini anbaan izləyib həmin görüntüləri və ümumiyyətlə məhkəmə prosesinin təfərrüatları ilə bağlı ətraflı məlumatları ATV xəbər komandası olaraq çatdırmağa çalışacağıq. İndi bizdən bu saata bu qədər. Buyurun, söz yenidən sizdədir.